Avro 2020 ilə bağlı Bakıda nəqliyyatın hərəkəti məhdudlaşdırılan yollar açıqlanıb. Ziya Bünyadov prospektindən 9-cu Köndələn küçəsi ilə Xəlil Rızaoğlu Türk küçəsi istiqamətində və Ziya Bünyadov prospektindən Böyükşor bulvarı istiqamətində Xəlil Rızaoğlu Türk küçəsi ilə avtomobillərin hərəkətinə məhdudiyyət qoyulub. Bakı Olimpiya stadionu istiqamətində küçə və prospektlərdə hərəkətin məhdudlaşdırılması olacaqdır. Lakin bu əsas yəni gördüyünüz kimi Ziya Bünyadov prospekti ilə aeroport istiqamətinə gedən bütün sürücülər üçün yol açıqdır. Əsas bağlanmış yol hal-hazırda Ziya Bünyadov prospekti ilə 9-cu kənar küçə deyilən ərazidən, yəni Bakı Nəqliyyat Agentliyinin qarşısından Böyükşor bulvarı istiqamətində Olimpiya stadionuna gedən yol bağlıdır. Bura isə istərdim ki, göstərəsiniz, xüsusi icazəsi olan nəqliyyat vasitələri isə həmin əraziyə daxil ola bilərlər. Bu, təşkilat komitəsi tərəfindən təqdim olunmuş icazələrin formalarıdır. Burada yaşayan vətəndaşlar və eyni zamanda təşkilat komitəsinin əməkdaşları həmin əraziyə daxil ola bilirlər. Bundan əlavə Bakı Nəqliyyat Agentliyində nəqliyyatın qüsursuz tənzimlənməsi üçün qərargah yaradılıb. Qurumdan reala bildirildi ki, gün ərzində müşahidə kameraları vasitəsilə paytaxt yolları izlənilir və nəqliyyatın hərəkətinə mani olacaq halların qarşısı alınır. Bakı Nəqliyyat Agentliyi Nəqliyyatın Intellektual İdarə Etmə Mərkəzində qərargah yaratılıb. Müvafiq dövlət qurumlarının nümayəndələrinin iştirakı ilə bir qərargahdır. Qərargahın işi dediyim kimi nəqliyyat əməliyyatlarının düzgün idarə olunmasıdır. Eyni zamanda mən operatdan xahiş edərdim, monitorlara diqqət yetirərdik. Fikir verirsinizsə, bütün ekspres xətlər üzrə marşrut, yəni ekspres xətdən keçdiyi marşrut xətlər üzrə küçə və prospektlər burada nəzarət altındadır. Düzdür, əslində bu gün şənbə günüdür və yollarda elə də çox hərəkətdə sıxlıq müşahidə olunmur. Hərəkət intensivliyi normaldır küçə və prospektlərdə. Amma yenə də istənilən halda həm X1, X2 xətti üzrə, həm P21, P22 xətti üzrə marşrutun keçdiyi bütün küçə və prospektlərə buradan nəzarət edilir və ortaya çıxa biləcək hər hansı bir məsələ olduqda dərhal ona müdaxilə edib aradan qaldırması üçün də zəruri tədbirlər bu istiqamətdən görüləcək və onu da qeyd etmək istəyirəm ki, oyunlar bitdikdən sonra da hər 4 marşrut xətti üzrə avtobuslar Bakı Olimpiya Stadionu İctimai Nəqliyyat Terminalından əks istiqamətdə təyinat nöqtələrinə sərnişinlərin daşınmasına həyata keçirəcək. Qeyd edək ki, iyunun 13-ü gecə saat 00-dan iyunun 14-ü səhər saat 6-ya dək Bakı şəhərində müntəzəm marşrut xətləri üzrə avtobuslarla sərnişin daşımaları dayandırılacaq.